Rusiya prezidenti Vladimir Putin hərbi elitanın iştirakı ilə dövlət çevrilişindən qorxur. Məhz buna görə son günlər Moskvaya Rosqvardiyanın əlavə qüvvələri gətirilib. Bu barədə Britaniyanın The Mirror nəşri məlumat yayıb. Qeyd olunur ki, Putinin mühafizə xidmətindən 18 min nəfər Moskvanın girişində blokpostlar qurub, şübhə doğuran hərbiçiləri həbs edirlər. Bunun üçün Daxili İşlər Nazirliyinin müharibə dövründə dövlət obyektlərinin qorunmasına cavabdeh olan bölmələri də cəlb edilib və tam hərbi hazırlıq vəziyyətinə gətirilib. Nəşrin məlumatında qeyd olunur ki, bütün bunlar Putinin Kırım körpüsündə baş verən partlayışa görə Ukrayna xüsusi xidmət orqanlarını ittiham etməsindən sonra başlayıb.